Vətəndaşların rahat gediş-gəlişini təmin etmək məqsədi ilə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən kompleks tədbirlərin icrası çərçivəsində Bakı şəhəri Xətai rayonu Afiyəddin Cəlilov küçəsində aparılan təmir işləri artıq yekunlaşıb. Texnoloji ardıcıllığa uyğun olaraq qeyd olunan hissə üzrə frezlənmə və yeni asfalt beton örtüyünün döşənməsi icra olunub. Bu işlərə paralel olaraq küçədə yeraltı kommunikasiya xətlərinin baxış qapaqlarının və yağış barmaqlıqlarının layihə hündürlüyünə qaldırılması işləri də yerinə yetirilib. Son mərhələdə üfüqi nişanlanma xətləri, piyada zolaqları və parking yerləri ilə təmin olunan küçə müasir görkəmdə vətəndaşların istifadəsinə verilib.